həyatdan bunu istəyirəm ki, mənə bir xəstəlik vermə, dərd vermə ki, yəni mənim bir neçə adamlar var ki, yəni mənlə dolanan insanlar var ki, evinə çörək aparırlar. Bir sıra müğənnilərin çörək ağacı olan Ruslan Səfəroğlu musiqi aləminə gəlişini taleyin qisməti hesab edir. Açıq atam razı olmurdu bu musiqi ilə məşğul olmağına. Anam həmişə mənə dedi ki, get, gizlin də olsa gedirdim musiqiyə, gəlirdim. Atam mənə apardı, dedi ki, get. Parikmaxırda saç düzümdə işdə. Sonra dedi, yaxşı gəl, sən qoyaq dərziliyə. Təzən apardı, mənə qoydu kostüm üçün. Onu da öyrəndim. Amma beynim, köküm, qəlbim musiqi. Musiqisiz özünü təsəvvür etməyən Ruslan arzuları uğrunda uzun və çətin yola çıxır. 99-2000-ci illərdən Məmməd Bağır Bağırzadə, Məhəbbət Kazımov, Lütfiyar İmanov, yəni o illərdən mən başladım bunlarla çalışmağa. Həmişə Məmməd Bağır müəllimə dedim ki, Məmməd Bağır müəllim, mən istəyirəm bəstəkar olam. Ola bilərəm sizə. Həmişə deyirdi mənə ki, yəni yaxşı olacaq sənin gələcəyin. Eldar Mansurovla bir neçə dəfə bizim böyük sənətkar məsləhət eləmişəm, bir yerdə işləmişik, deyirmişəm, Eldar müəllim, nə məsləhət görürsünüz, mən bunu eləyə bilərəm. Sonra oturdum, düşündüm ki, niyə də eləməyim? İlk mahnımı oxudu Aynur Dadaşova. Açığı ondan qabaq çox işlər görürdüm, amma heç vaxt demirdim ki, bunu mən yazırdım, utanırdım deməyə. Məsələn, çox işlər çıxırdı üzəyə, kimlərsə öz adına çıxardırdılar, belə-belə şeylər olurdu. Mən utanardım ki, Eldar müəyyən durum ki, mən bəstəkaram. Yəni, o bəstəkar sözü bir ağır sözdür. Ruslan Səfəroğlu insanın yaşadığı ən pünhan duyğulara can verib mahnıya çevirir. Mən elə mahnı olur ki, mən ağlaya-ağlaya yazmışam. Mənim anam yaşayır, o demək deyil ki, mən anam yaşayır, mən niyə ağladım burada. Çünki o gün bizi də gözləyir, yəni hər bir insanın yağış hər bir qapıya gəlir. İki, üç yaşım olanda bir dəfə bulvarda gəzirdim. Bir çıqan qız yaxınlaşdı mənə. Qız mənə qayıtdı ki, bəs, siz 40 yaşında öləsiniz. Bir də hərdən bir yadıma düşürdü ki, bir dənə 40 yaşını tez keçsəydim. 40 yaşını geridə qoyan Ruslan Səfəroğlu keçmişinin unuda bilmədiyi anlarını bölüşdü. Dəhşət bir şey olmuşdu. Neçə nəfər girirdi döyüşə, qayıdanda yarısı qayıtmırdı. 91-92-ci illərdə bildiyiniz kimi döyüşlər gedən vaxtlar idi. Mən orta məktəbdə oxuyurdum. Xətai rayonunda bir Bakı Fələsi deyilən bir klub var idi, yəni mədəniyyət evi var idi. Orada çalışırdıq biz, orada məşqlər edirdik, işləyirdik. Ansambl düzəldirdik, gedirdik döyüş bölgələrinə, konsertlərə. Gedirdik Akopun içində, atışman gedirdik orada. Mənə dedilər ki, sən hala girmişsin ora. Mənə Klitskanı Mixailə qoymuşdular. Həyatının o dönəmində yaşadığı ağrılı günlərin xatirəsi bugünə dək onu izləyir. Bircə anda gəldi keçdi bu ömür. Bilmədim ki, nəyi necə yaşadım.